Selamun aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Uca Allah Teala bizleri bağışlasın. Salih Demeşqi, salihlerden birisi oğluna böyle güzel bir tövsiye edir. Ya buney, ey oğlum. İza marra bika yawmun ve leylatin. Eğer gün ve gece keçib, qad selme fiha dinek. Gün ve gece içerisinde, yani gündüz ve gece içerisinde dinin sağlamdırsa, yani sağlam əqidə sahibisən, pis yolda değilsen, Resulullah'ın buyruğuna edirsən, özündən din uydurmamısan və cəsədin, bədənin sağlamdırsa, mal dövlətin yerindədirsə, heç kimsə almayıbsa, ailən yanındadırsa, fəkfir şükür, Allah'a çoxlu şükür elə. Çünki nə qədər insanlar vardır ki, bu nemətlər ondan alınıb, dini ibadətləri bilmir, mal dövləti əlindən alınıb və yaxud da ki, sağlamlığı yerində deyil. Ona görə də sən deyə, afiyyət içərisində sən bunun qiymətini bilmirsən. Ona görə deyir, insan gərək hər zaman bunu unutmasın. Və bir şey qeyd etmək lazımdır, gözəl bir sözdür ki, idələm yəfrəh atfalika bidxulika. Əgər sən evinə gələndə bir ata düşünsün, valideyn düşünsün. Sən evinə girəndə əl evladların sevinmirsə və səni sevinclə qarşılamırlarsa, bu deyil, normal bir şey deyil, sadə bir şey deyil. Deməli, kimlərsə səninlə evladların arasında olan sevgi bağlarını qopardı. Ya oyuncaq, ya hədsiz bu mut filmlər, boş-boş oyuncaqlar sənin evlatların arasında o sevgini nə eləyib? Artıq deyir, alıb deyir. Ona görə nədir? Səninlə yaxşı davranmırlar. Sən də onlara gözəl tərbiyə vermirsən. Ona görə də heç zaman evlatlarınla öz arasında olan o sevgi, məhəbbət körpüsünü deyir, dağıtma, qırma. Vaxtı keçməmişdən əvvəl. Amma gün gələcək ona görə peşman olacaq. Çünki bu evladlarının əxlaqına çox pis təsir edəcək. Sən üzünə ağ olacaqlar, Rəbbinə qarşı gözəl yolda olmayacaqlar. Gözəl bir sözdür bu, həqiqətən. Hər bir atanın, valideynin yəni buna əmr etməz lazım. Evinə gələn evladların sənin gəldiyində sevinmirsə, deməli, evladla sənin arasında olan o sevgi bağlarını kimlər sənədir, başqaları oğuruyub. Allah təala bizləri bu dərəcəyə düşməkdən qorusun. Amin.